Terrorizm dünyada sülh və sabitliyi, insanların rifahını təhdid edən əsas cinayət silahıdır. Bu silahın səsi dünyanın müxtəlif yerlərindən gəlsə də, nəticə və ona münasibət eynidir. Onlar öz niyyətlərini partlayışlar törətməklə, insanları kütləvi şəkildə məhv etməklə icra edirlər. Son illərdə ortaya çıxan FETÖ isə işini səs boğucusu olan silahlarla səssiz şəkildə həyata keçirir. Yəni insanların beynini yuyur, onları manipulyasiya edir və beləliklə də təfəkkür zehin terroru törədir. Dövlətin kapilyar damarlarına qədər nüfuz etməlisiz tezisiyle hərəkət edən FETÖ bir qayda olaraq müsəlman dövlətlərinə hədəf alır. Transmilli terror təşkilatı təhsil və ictimai hərəkat pərdəsi altında gizli şəkildə məktəblərə, iş yerlərinə, mediaya, bank sektoruna, hətta dövlətin əsas sütunlarından hesab olunan hərbi qurumlara yoluxur və fəsadlar törətməyə çalışır. Bundan sonra vahid organizmi xatırladan dövlət sağlamlığı üçün viruslara qarşı daha güclü immunitet formalaşdırmalı olur. Terror deyən zaman bizim gözümüzün qabağına adətən klassik terror hadisəsi gəlir. Yəni dağıtmaq, partlatmaq vs. Amma hazırki mərhələdə yeni bir ideoloji, dini, mənəvi terror təşkilatları da var ki, bunlar milli təhlükəsizliyi daha çox təhdid edirlər. Çünki bu cür ideoloji əsaslarda yaradılmış transmilli terror təşkilatları birbaşa siyasi şüuru hədəfə alırlar. Milli maraqları və milli mənəviyyəti hədəf alırlar. Nəticə itibarilə və öz vətəndaşlarını öz dövlətinə qarşı qaldırmaqla dövlətlə vətəndaş arasında kütləvi siyasi şüur kontekstində bir bariyer, bir düşmənçilik yaradırlar. Bu mənada ideoloji terror təşkilatları daha təhlükəli olmağa başlayıbdır. FETÖ epidemiyasının ilk dalğası Türkiyə sahillərinə 2016-cı ilin 15 iyulunda çatdı. Həmin gün terror təşkilatı öz cinayət planlarının əsas hissəsini həyata keçirdi. Türkiyədə dövlət çevrilişinə cəhd 180-i mülki olmaqla 250 vətəndaşın qətlə yetirilməsi ilə nəticələndi. Türkiyə Böyük Millət Məclisi bombalandı, Əliyalın xalq nişangaha çevrildi. Din pərdəsi altında gizlənən xarici kəşfiyyat orqanlarının əlində oyuncağa çevrilən Fətullah Gülen demokratik seçkilərlə hakimiyyətə gəlmiş hökuməti devirməyə çalışmaqla əsil niyyətini ortaya qoymuş oldu. Çünki sivil yolla məqsədlərinə çata bilməyəcəkdi. Bu hadisə qruplaşma ilə bağlı təsəvvürləri gücləndirməklə yanaşı, onun digər ölkələrdəki niyyətlərini də ifşa etdi. Nəticədə təşkilata qarşı beynəlxalq mübarizəyə start verildi. Çevriliş cəhdindən sonra Türkiyə və Azərbaycan arasında da qruplaşma ilə mübarizədə fəal əməkdaşlıq başlayıb. Ötən 7 il ərzində Azərbaycan və Türkiyə qrupun zərərsizləşdirilməsi məqsədi ilə kəşfiyyat məlumatlarının paylaşılması, əməliyyatların koordinasiya edilməsi və təşkilatın törəmələrinə qarşı hüquqi tədbirlərin görülməsi istiqamətlərində sıx işbirliyi edib. Artıq hər iki dövlət FETÖ terror qruplaşmasını ümumi düşmən hesab etdiyini və öz vətəndaşlarının həmçinin bütün regionun onun məkirli fəaliyyətlərindən qorunması üçün birgə işləməyə sadiqliyini bəyan edib. Bu örgüt Türkiyədə tüm nə qədər gizlənsə də tüm bağlantıları deşifre oldu. Yurt dışında kendine yer etmeye çalışıyor ama Azərbaycan Cumhurbaşkanımız Aliyev ve Sayın Cumhurbaşkanımız Recep Tayyip Erdoğan bu kanlı terör örgütünün yurt dışında Azerbaycan'da, Kazakistan'da mesela etkin olduğu ifade ediliyor. Bitirilmesi noktasında ciddi mücadele ettiklerine şahidim. Azərbaycan və Türkiyənin hüquq mühafizə orqanları arasında güclü əməkdaşlıq FETÖ şəbəkəsinin ifşasında mühüm rol oynayıb. Birgə istintaq və əməliyyatlar nəticəsində FETÖ-çü şübhəlilər həbs edilərək deportasiya edilib. Həmçinin terrorçuların Azərbaycan və Türkiyə daxilində təhlükəsiz sığınacaq tapmasının qarşısı alınıb. Bundan başqa həm Azərbaycan, həm də Türkiyə terror qruplaşması ilə əlaqədə şübhəli bilinən məktəb və təşkilatların yoxlanılması və təmizlənməsi istiqamətində mühüm addımlar atıb.
addımlar atıb. FETÖ'nün təsir dairəsində olan təhsil müəssisələri onun ideologiyasından azad edilib. Amma bütün bunlara baxmayaraq şəbəkə hələ də tamamilə çökdürülməyib. FETÖ ilə əlaqəli şəxslər Pensilvaniyaya sadiqlik nümayiş etdirir. Onun əmrlərinə müntəzirdirlər. Elə bu günlərdə Azərbaycanda keçirilmiş əməliyyat zamanı terror təşkilatının Azərbaycandakı keçmiş rəhbərlərindən olan Döyürüş Cəfərov, təşkilatın maliyyə işlərinə cavabdeh olan Gümrah Əbdürrəhmanov, Yurd Mərkəzinin direktoru Ruslan Əliyev, təşkilati işlərə cavabdeh şəxs Anar Əliyev, Azərbaycan Demokratiya və Rifah Partiyasının sədri olmuş iqtisadçı Qubad İbadoğlu barəsində həbs qəti imkan tədbiri seçilib. Daxili İşlər Nazirliyindən bildirilib ki, əməliyyat Türkiyə Daxili İşlər Nazirliyindən daxil olan məlumat əsasında həyata keçirilib. Nəticə olaraq Azərbaycan və Türkiyənin FETÖ və digər terror qruplaşmalarına qarşı birgə mübarizə aparması iki qardaş ölkənin təkcə beynəlxalq arenada deyil, həm də təhlükəsizlik sahəsində müttəfiqliyinin bariz nümunəsidir.